sualun an illahi teala ve derecesi cinayet ve kıraatü Kur'an inde ra'sike. Fil Kur'an felasetü sual. Fil gebri. Gebri'de 3 sual var. An illahi teala, Allah subhanahu teala hakkında ve derecesi fil cinayet, cennetin dereceleri hakkında ve kıraatü Kur'an inde ra'sike. Ve başucunda Kur'an'ın okunması. Cürekun ne tercih edilir? Resulullah sallallahu aleyhi ve sellem buyurdular. Kebirde üç şeyle karşılaşacaklar. Veyahut karşılaşılır. Allah hakkında soruşulacak soru. Müminlere cennette kalacakları megamların gösterilmesi. Başucunda Kur'an okunması. Baş ucunda ne demektir? Qəbrin başına. Bəlkə qəbrin başına deyil, mən uzanmışam, mənim yanımda Quran okuyursam. Bunu qəbir kimi izah eləmək olmaz. Yəni, sən öləndən sonra Quran okumaq deyilsin, tamam olur. Hətta təlim olar. Quran okumaq olsun. Və burada, bax, bu hükmə hədislərdə, qardaşlar, doğru verilə bilər. Rəvayət ola bilər. Amma burada bir şeylər də var da, izah da var burada. Əbu Hənifə də rəvayət eləyə bu hədisi. Ben öldüm getdim. Kimse de gelip benim baş ucunda Kur'an okumadı. Ben ne garip okuyan yoktu. Buradan ben niye zorlu sağlı olmalıyım? Öyle deyil diyor. İnsan öz əməlindən sorğu sualı olar. O saat bak fəqih məsələsi bu deməkdir. O saat hədisi qorqavağını bunu araşdırır. Buna suallar verir bu hədisə. Bu başa düşdük. Bəli, Allah Resulü bu sözü deyib. Sənəd də səhihdir. İndi getir, bunu həyata tətbiq eləyək. Həyata tətbiq eləyək. Mən ölüb getmişəm, kimsə də mənim başı buncunda Quran oxumur qəbrimin bir tərəfində. İndi mən nə təhlili, mən bunun cavabını niyə vereyim? Özümün əlimdə olsa bəlkə oxuyar. Amma oxuyar, özüm, qalxı özüm oxuyacaq deyil. Bir kimsə də gəlib oxumur, bunu eləmir. Mən onun niyə soru sualını cavabını? Ondan mən niyə soru sualı olunum? Bunu bir adam çıxsın, mən onun cavabını... Deyirəm ki, bu olacaq şeydir, mövzu bitir. Amma yox, bir adam dərsə ki, olacaq. Gəl izah elə, qardaş. Gəl izah elə ki, mən öləndən sonra mənim başucumda bir adam Quran oxumazsa, mənim sorğu sual, sorğu sual edilməyimin əsası nə olacaq? Bunu izah elə bizə. Hədis var. Ona görə də nə deyirik? Hədis oxumaq hər şeyi həll eləmək demək deyil. Onu deyirik biz. Hədis oxuyacaqsan. Bəli. Bəzi nəsihət hədisini oxuyacaqsan. Bəzi nəsihət hədisini oxumaq olar. Oxumalısan da, bilməlisən də. Amma bu kimi məsələlərdə sən təvəqquf elə qardaş. Mən niyə onlarla belə misal çəkə bilər? Amma fətva var da, cavaz verilir, düzdürmə? Fətva var o. Fətva da dediyim kimi mübahisəli fətva olur. Əvvəlcə yox deyilib, sonra bəli, sonra cavaz verilib, var indi. O səsli, səssiz olmağında da fərq varmı? Nəyi? Bəkdən oxudulması ki, cəmaat eşitsib, yoxsa astadan oxunması? Zatən Quranın oxunması bəkdən olmalı ki, insanlar eşitsin. Yox, iminə qəbir başında olan bir... Dediyim o da, qardaşım, bax. Quran deyir, ha, həqiqətən də Quran dirilər üçündür. Qəbir başında Quran oxuyuruq. Nə üçün oxuyuruq? Savab hasil olsun deyə. Resulullah sallallahu aleyhi ve sellem deyir mi? Kim Kur'an'dan bir harf okuyarsa onu on savab verir. Elif, la, min bir harf o demirəm. Elif bir harfdir, la bir harfdir, mim de bir harfdir. Bununla nedir? Bununla mücerred olarak bir insan Kur'an okuyorsa ne şekilde olursa olsun. Bu, yani istisnasız. Üreğinde okuyor, hündürden okuyor, avazla okuyor, avazsız okuyor, ezberden okuyor, kitabın üzerinden okuyor. Fark edemez. Her harfine on savabı var. Sabit oldu mu? Gözəl. Mən getmişəm, qəbir üstündə oturub Quran oxuyuram. Səssiz də oxusam, səssiz də oxusam, 10 savabım var. Bu dəfə getmişik, 3-5 nəfər qardaş getmişik, bir yaxımızın qəbrini ziyarət edirik və səssiz yox, səssiz oxuyuram Quranı. Bu zaman mən sizə Quran səsini eşitdirməməyə görə savab qazanmıram. Əgər mən Quranı səsli oxusaydım,
Mənim səsli oxuduğumuza görə sən Quran qulağı asacaqdın. Sən Qurana qulaq astığına görə savab qazanacaqdın. Elə də elə deyir. Oxuyanın qulağı asan eynidir. Bəli. Təravihdən mən də sənə Quranı qulaq astırmadım. Savab itirdin mi? İtirdin. Demək bir yöndən sadəcə mücərrəd olaraq savab baxımından səsli oxumaq heç şübhəsiz cəmiyyət içində. Sadəcə sənə qulaq astırıram deyə mən savab qazanıram. Bir tərəfi. İkinci tərəf. Təbii biz onu başa düşmürük. Quranı oxuyuruq. Dinleyenler Kur'an'dan ne başa düşür? Kur'an'ı dinleyir, eşidir. Nesiyet eşidir, emir eşidir, qadağan eşidir. Ve onu anlayır. Allah'ın peygamberin kitabı, ne de Allah'ın kitabı başa düşür, anlayır. Ne eləmiş oldum? Mən təbliğ eləmiş oldum. Mən işad eləmiş oldum. Mən Allah'ın hükümleri sağa çatdırmış oldum. Yani bu kimi şeyler, her şeyin öz yeri, öz məqamı var. Ha, bundan bara var, bax. Dediyim burada oxumaq, Quranı səsli oxumaq, savab kazandırır, savab da oxumalısın. Ama elə yerdə var ki, Quranı səsli oxumaq günah olur. Bazarda. Cəmaat öz işində, gücündə, sən də oturursan bir tərəfdə, kompüteri daha sıkı buna rast gəlirik. Günaha batırlar. Onu yaymaqla günaha batırlar. Sadəcə səsin gözəlliyinə aldanırlar. Aa, bu nə tər gözəl Quran oxuyur. Xəstələri qovurlar. Gözəl səsi var, Quran oxuyur, amma xəstədir. Allah subhanahu taala onu xəstəlik verirdi. Elə şeyləri eləmək olmaz, paylaşmaq olmaz. Sən onun Quranını paylaşmayırsan, sən onun xəstəliyini paylaşmış olursan. Allahın ona vermiş olduğu qüsur paylaşmış olursan. Gözəl səs gözəldir, sən tamam ayrı. Və sən o Qurandan bir şey anlamırsan, sadəcə səs səni cəlb eləyibdi. Gözəl səsə qulaq asırsan, vəssalam. Belə şeylər paylaşmaq olmaz. Ha, adam Quran oxuyur, gözəldir Quran oxuyur. Heç kəs də işində gündə, hər ənin öz işində kim də oturur ona qulaq asacaq? Heç kəs qulaq asmır. Bu dəfə sən Quran oxuduğuna görə günaha batırsan, sabah qazama bir tərəfə dursun. Tamam, ruhi xəstələr ki, onlara sorğu sualı yoxdur, ondan getmir söhbət. Adam bu kimi şeylə görürsəm, yer var ki, Quran oxumaq günah olur, yer də var ki, Quran oxumaq savab olur, vacib olur, lazım olur. Mən nəyə görə deyirdim? Elmi halda bir kimsə oxudu, dedi ki, fetva olaraq deyirsən, səsli cavaz verə bilər, səssiz cavaz vermə bilər qəbir mərasiminə, məqmərada. Elə bir şey eşitməmisiniz? Hasil elmi halda. Onu yalancı olaraq qəbalaşır. Amma yəni xənəfli qardaşlar... Yox, bilirsinizmi? Dəlillərlə belə deyək də... Dəlillərlə, əgər bu gün türklərin sözü piyasada olan dəlillərlə elmi haldan söhbət edirsə, o kitaba etibar olunmaz. Üç ecəb. Bugün piyasada olan dəlilləri ilə elmi hal kitabı var. Bardovu rəngi var. Yox, yox, yox. Bardovu kitab var. Qalın kitab var. Dəlilləri ilə İslam elmi halı. Etibar olunmaz. Mən bilən həmən o kitabdan oxuyurlar. Siz bildiyim də yox. Yox, Ömər Nasuh bilməndə ilə bir şey... Orada yox. Yox, yox. Çünki onlar çox vağodan deyirlər. Elzat Hazır sual verirlər ki, bəs ölü öləndə sən Quran oxuyarsınız. Deyim, mən Quran oxuyacam, kim istəyir mahnı oxusun deyə. Bu hənəfilərdə dua ilə məqbuldur suabı, yoxsa orada şərt yoxdur şafilərdə kimi? Şafilərdə dərsində bu şərt. İmam Şafii məsələdə deyir ki, bəli, İmam Şafii məsələdə deyir ki, dua ilə caiz olur. Hənəfilər deyir, yox. Quranı oxumaq savabdır, qardaşım. Bax, o da nəyə? Ölünün ruhuna hədiyə eləməkdən gelir söhbət. Hənəfilər deyir ki, kifayət yoxdur. Yəni, İmam Əbu Hənifə deyir ki, Quran oxumaqdan savab var. Savab hasil olur. Yəni, hənəfi fukahası deyərək də İmam Əbəlinin özü əvvəlcə görüşü olmaz olur. Özünün görüşü Quran oxunmaz olur. Dəlil nədən götürüb? Dəlil o ki, bu mali ibadətdir. Mənəvi ibadətdir. Sədəqə verirəmsə, hə, bu mali ibadətdir. Olar. Həccə gedirəmsə, mali mənəvi qarışıqdır. Olar. Quran oxuyuramsa, yox, bu olmaz mənəvidir. Bunun savabını hədiyə edə bilmək. Dua da mənəvi deyilsən. Dua ibadət deyil ki. Nə mənada ibadət deyil?
Duadan sən savab qazanmıyorsan. Mən oxudum, ya Rəbbi, məni əfv elə, ya Rəbbi, məni bağışla, ya Rəbbi, məni rəhm elə, filan filan dua elədim. Bundan savab qazandım mı? Qardaşım üçün etdik də. Səbirli də qardaşım. Bu bir-bir zahirə yanıb, ölüyü bir-bir basır. Mən dua elədim, savab qazandım mı? Yox. Mən sadəcə dua elədim, Allahdan dua istədim. Allah o duanın qarşılığında bana bir şey verərsə, istədiyimi verirsə nə gözəl. Ha. Kimsə qardaşı haqqında, qiyabında dua eləyir. Yenə savab qazanmışsan. Yenə savab qazanmışsan. Sadəcə mələyin duasını qazanırsan. Başa düşdünmü? Mələk də qayda edir, sana da, sana da. Qarşılıq olar, onu verir Allah Teala sana. Kifayətdir bu. Sən ona dua elədin mi? O da sana bunu dua eləyir. Yoxsa üstə gəl buna bir əlavə də bir savab, onu mən bilmirəm. Quran isə fərqlidir. Quranın bir hərfini oxudum, savab var. Hasil oldu artıq savab. İndi mən o savabı buna bağışlayıram. Ona özümə bağışlayıram. Kiməsə bağışlayıram. Tam öz təsərrüfümdədir. Ona niyyətlə də bağışlama, niyyətlə keçir də bu xənəfə. Məlum məsələ. Arxasından ya Rəbbi vasilə. O zaman bəzən bizə o deyirlər ki, Yasin surəsini oxuyursunuz. Orada elə orada deyir ki, bu Quran deyil, ölülər. Hə, doğru deyir. Doğru deyir. Quran elə biz də onu deyir ki, yəni oxumayın. Qardaş, baxın, yox. Biz də deyirik, bəli, doğrudur. Quran-ı Kərimdə Yasin surəsində elə orada deyir ki, bu Quran dirilər üçündür. Amma Quranda, Yasində deyilən o diri sənin başa düşdüyü nəfəs alan diridən getmir. Ağlı şuuru diri olandan gedir söhbət. Quran ağlı şuuru diri olan diri üçündür. Nəfəs alan diri üçündür. Yəni bu var mövzuda. Heç kimdə, heç bir dəfələrlə, dəfələrlə mən izah eləmişəm bunu, dəfələrlə izah eləmişəm. Ən zırramam Allah. Ən zırrama molla. Get tut. Denən ay ay molla. Sən burada Quran oxuyursan da. Sənin bu oxuduğun Quranı o ölü eşidir. O Qurana görə bir imanında, bir əməlində dəyişiklik olur mu? Deyəcək, dəliz asam. Mən bu ölü Quran, sən, mən bu Quranı oxumuram ki, ölü doğru yola gəlsin. Ən zırrama molla bunu deməz. Deyəcək, qardaşım, oxuyuram ki, günah savab hasil olsun. Amma sizin dediyiniz həmən o məna verir ki, güya insanlar gedib qəbristanlıqda Quran oxuyur ki, o ölülər düz yola gəlsin. Amma onu heç kəs eləməyir. Bu da bir dənə hədis var. O sahabədən kimsə deyib ki, mən öləndən sonra qəbrimiz... Deyirik də Abdullah ibn Ömər. Bir dəvə... Abdullah ibn Amr. Orada dur onu deyib, gözlüyün. Gözlüyün deyib. Hə, hə. Quran oxuyun söhbəti yox. Quran oxuyun yoxdur. Yox, yox. Mən o prosa deyir, kəsilib, soyulub, doğranıb, bölüşdürülənə qədər gözlüyü. Belə çıxır ki, yəni orada gözləməkdə də bir fayda var da. Hə? Gözləməkdə bir də fayda var nədir? Onu da başqa bir hədisindən izah edirlər. Rəsulullah sallallahu əleyhi və səlləm deyir ki, İs'əlu əxəkumu səbət fə innəhul ənə yüs'əl. Qardaşınız üçün səbat, Allahdan səbat diliyin. Çünki o artıq sorğu suala çəkilir. Orada dur dua ilə. Belə deyək. Bir də çox ilə hədislər var. Çox hədislər var ki, yəni əməl olunmur. Deyilib, gəlibdir. Amma alimlər ən müxtəlif şəkillərdə ona izahatlar verirlər ki, bu hədisdə doğru bu var. Amma bu səbəbə də görə deyil, icra olunmur, əməl olunmur. Və, yəni, hər hədisə sözü sözünə bu belədir deyə baxmaq doğru deyil. Bir də bayaq dediniz hədiyədə orada bir dua dediniz ki, o fərqli bir ibadətdir. Bir də var əməli də. Bəli. Məli dediniz ki. Mali. Mali, bəli. Məli yox, mali. Denicini. Hə, də hə, mali. Mali, məsələn, bəs bir də, məsələn, namaz hansı kateqoriyaya gedir? İbadət, mənəvi ibadət namaz. Mənəvi də. Namaz qılanda nə pul xarşlayırsan? Hə, iki yerə bölünür onda. İbadət iki ibadətdir. İki ibadət növü var, qardaşım. Bir mali, bir mənəvi. Materialını, duxovunu, rüsulində. Materialını ibadətlər zəkatdır, həcdir. Məni pul verir, savab qazanıram. Sədəqə, qurban, sədəqə, həc qurban da alınır. Sədəqə, mən sədəqə verirəm, savab qazanıram. Oldu materialdır, mali ibadət. Bir də var ki, namaz qılıram, zikr eləyirəm, Quran oxuyuram, mənəvi. Savab qazanıram.